Cənab Əli xan, qarşımızda oturan şəxs bir zaman Qədir gecəsinin sahibinə qarşı qiyam edib, onun əleyhinə çıxışlar etmiş, məqalələr yazmış və onları dünyanın müxtəlif web saytlarında yerləşdirmişdi. Biz onu bu verilişə dəvət etdikdə, o bu dəvəti qəbul etmək istəmirdi. Lakin o belə dedi, bəlkə bu gecənin sahibi olan Əmir el-Müminin bunu mənə nəsib edib. O qədər onun əleyhinə yazdığım məqalə və çıxışlardan sonra onu tanıyıb aşıq olmuşam. Gəlmişəm efirdə, insanların qarşısında etiraf edim ki, həqiqi eşq məhəbbət Əliyə olan məhəbbətdir. Zənnimcə, bugünkü verilişimiz daha maraqlı olacaq. Çünki hörmətli və əziz qonağımız da fərqli və maraqlı bir insandır. Zəhmət çəkib dəvətimizi qəbul etdiyinə görə əziz qonağımıza təşəkkür edirik və bir sualla müraciət edirəm. Siz bir zamanlar dəlinin düşməni olmuşsunuz, elə deyilmi? Nə vaxt, nə zaman? Biraz açıqlama verə bilərsinizmi? Səudiyyə Ərəbistanının paytaxtında, universitetlərin birində dərs aldığım zaman dissertasiya adı ilə müsəlmanların başçısı Həzrət Əlinin əleyhinə çoxlu kitablar yazmışdım. Dissertasiyamın mövzusu İmamətin əleyhinə idi. Təəssüflər olsun ki, bunun da adını İslam qoymuşdular. O zamanlar bacardığım qədər İmamətin əleyhinə çıxışlar etmişəm. Qədir gecələri bəzi evlərdə yığışıb, İmamətin əleyhinə elmi mübahisələr keçirərdik. Belə yığıncaqlar indi də keçirilir. Bəli, Qədir gecələrindəki əməllərdən biri, bəlkə də bu gecələrdə olan bəzi dualardan daha üstün olan elmi söhbətlər və bəhslərdir. Sizin də bu gecələrdəki söhbətləriniz, elmi müzakirələrinizin və bəhslərinizin əsasını Həzrət Əli ilə düşmənçiliyə öyrənmişdi və Həzrət Əli ilə düşmənçilik təşkil. Buyurun, dinləyin. O gecələr, heyif, 100 dəfə təəssüflər olsun, Əli Əleyhissalamın özündən üzr istəyirəm. Bunu bilirik, tarix boyu Əli Əleyhissalamın düşmənləri o qədər çox olub ki, Həzrətə yüzlərlə töhmətlər vururlar. Düzdür, Ömər İbni Əbdüləziz rəsmi şəkildə Əli Əleyhissalama qarşı olan töhmətlərin qarşısını aldı. Həqiqətdə, bu da Əməvilər tərəfindən olan bir göstəriş idi. Bir sualım var. Həzrət Əli Əleyhissalamın yaşayışının hansı hissəsi, onun yaşayışında hansı nöqsanları tutmuşdunuz ki, düşmənçiliyinizə səbəb olsun? Düşmənçilik etdiyiniz vaxtlarda, Həzrətin əleyhinə çıxışlar edib, məqalələr yazdığınız vaxtlarda, hətta Qədir gecələrində o Həzrətin əleyhinə söhbət etdiyiniz vaxtlarda, Həzrətin yaşayışındakı hansı nöqsanlar, bu qədər əhəmiyyətli, məzəmmət olunan və hətta düşmənçiliyə səbəb olan nöqsanlar hansıydı axı? İmam Əlinin yaşayışının bizə təsir etdiyi hissəsi Peyğəmbərin şəhadətindən sonra Əlinin məzlumcasına kənarı qoydular. İmam Əlinin düşmənlərinə uydurma hədislər qoşdular və İmam Əli kimi şəxsiyyətin yerinə başqa bir şəxsiyyət düzəltdilər. Əlbəttə, bu çox çətin bir işdir. O zaman əqidəmizə görə onlar İmam Əlidən üstün idilər. Amma Əli əleyhissalam onları qəbul edib beyət etmədi. Əsas düşmənçilik elə burdan başladı. Ərəb dövləti Əli əleyhissalamın yerinə başqa bir şəxsiyyət düzəltdi və ona yalan fəzilətlər düzüb qoşdular. Biz də gördük, İmam Əli onlara beyət etmədi. Bundan əlavə, Əlinin yanına gəlib ona xilafəti qəbul etdirmək istədilər. Amma Həzrət qəbul etmədi. Biz güman edirdik ki, o qürurlu, özünə çox güvənən və yalnız özünü rəhbərlik məqamına layiq bilir. Elə buna görə də sünni, şiyə fitnəsini Əli əleyhissalam tərəfindən olduğunu güman edirdik. Siz onu bundan öncə Vəhabi idiniz, elə deyilmi? Bir sual verim sizə. Həzrət Əli ilə düşmən olduğunuz vaxtlarda o Həzrəti necə təsəvvür edirdiniz? Yəni, necə? Qəzəbli, qürurlu və yalnız özünü rəhbərliyə layiq bir şəxs kimi, yəni bu cür təsəvvür edirdiniz Həzrət Əlini, yoxsa? Bilirsiniz, biz də əks təbliğatın nəticəsində Əlinin şəxsiyyəti haqqında mənfi təsəvvür yarandığından deyirdik ki, Kaş Bədr döyüşündə Əli öləydi. Bütün fitnələri İmam Əli tərəfindən olduğunu fikirləşirdik. Həmçinin xanım Zəhraya olunan hücumları Əlinin cinayətləri kimi bilirdik. Məsələn, İmam Əli Cəmər və Sifeyn döyüşlərində
Mədinədə qalib gəlməsəydi, bu döyüşlər olmazdı. İslamın paytaxtı Məkkədən Mədinəyə köçürülməsəydi, heç bir fitnə olmazdı. Bu qədər əks təbliğat nəticəsində İslamın əvvəllərində baş verən bütün fitnələrin səbəbkarı kimi İmam Əlini bilirdik. 21-ci əsr olmasına baxmayaraq, elə güman edirdik ki, sanki Əməvilərin hakimiyyətində yaşayırıq. Düzdür. Əməvilərin zamanı gedib, ancaq indikilər Əməvilərin o abu-havasını yaşayırlar. Əməvilər ə.səlamı Peyğəmbərə yaxın olan bir vaxta gözdən salırdılar. Əlbəttə ki, indi bu işi etmək daha asandır. İndi hal-hazırda Ərəbistan Universitetlərində ə.səlamın əleyhinə yüzlərlə disertasiyalar yazılır. Cənab doktor, niyə? Nə xeyirlər var? Nə məqsəd güdürlər? Məsihi George Corcaq kimi şəxs İmam Əlinin aşiqi idi. O, Hazret barəsində çoxlu fikirlər və sözlər demişdi. Axı, niyə? Çünki ə.səlamın düşmənləri o qədər çoxdur ki, Əməvilərin zamanında həris düzüb qoşurdular. Ə.səlamın düşmənləri Əməvilər üçün yalancı fəzilətlər düzəltdilər. Ə.səlamda olan fəzilətləri onun düşmənləri üçün düzüb qoşurlar. Onlar təzə bir sünnət yazdılar. Peyğəmbər və onun səhabələri ə.səlam haqqında söylədikləri fəzilətləri Əməvilər ə.səlam ilə döyüşənlər haqqında dedilər. Fatimə sallallahu əleyhə, Həsən əleyhissalam və Hüseyn əleyhissalam kimi şəxsiyyət düzəltdilər. Həqiqətdə onlar din qarşısında bir din, məzhəb qarşısında bir məzhəb, şəxsiyyət qarşısında bir şəxsiyyət düzəltdilər. Çox təəssüf. Cənab doktor, Həzrət Əli əleyhissalamla düşmənçilik etdiyiniz zamanlarda Həzrətin barəsində işlətdiyiniz xoşagəlməz söz nə olub? Mən bu sözləri demişəm. Əli əleyhissalam qürurlu, özünə güvənən, özündən başqasını xilafət məqamına layiq bilməyən, Peyğəmbərin canişini yalnız mən olmalıyam deyən bir şəxsiyyət idi. Siz də buna aid söhbətlər edirdiniz, eləmi? Sənəd və... Bəli. Deyirdik, Əli əleyhissalam hakimiyyət istəyirdi. Əli əleyhissalam xanım Zəhranın evinə hücum olsa belə, xanım ölsə belə hakimiyyət istəyirdi, deyirdik. Müasir inqilabların tarixini dəqiq araşdırandan sonra əsas mətləbi başa düşdüm. Məsələn, 1917-ci il əsəri inqilabında komünistlər birinci, Sankt-Peterburqda ikinci Nikolayın sarayına hücum etdilər. Çünki o zaman hakim o idi. Yəmən inqilabı 1962-ci ildə baş verdi. Bədir Yəmənin hakimi idi. Təzə hakim Əbdullah Səməd qiyam edəndə birinci hücuma məruz qalan Bədrin sarayı oldu. Farutun patişahı Əbdülnasir qiyam edəndə birinci köhnə patişah Malikin evinə hücum etdi. Mən bu inqilablardan nəticə əldə etdim ki, niyə Peyğəmbərdən sonra birinci Əli əleyhissalamın evinə hücum etdilər? Bütün inqilablarda birinci həqiqi hakimin evinə hücum edirlər. Bu, mənim üçün böyük bir sual idi. Niyə Peyğəmbərin əmisi Əbbasın, Salmanın, Əbu Zərin və başqa səhabələrin evinə hücum etmədilər? Çünki özləri də yaxşı bilirdilər ki, həqiqi hakim və Peyğəmbərin canişini Əlidir.